Salam hörmətli izləyicilərimiz, Yeni Ramanda Şuşa şəhərciyinə yaxın Pətək supermarketin yaxınlığında yerləşən 1.8 sot torpaq sahəsinin içində inşa edilmiş 3 otaqlı həyət evi sizə təqdim edirəm. Belə bir həyəti var. Jalüz darvazası, 6 daş kürsülü evdir. Əla təmirli evdir. Girəcəkdə mətbəx yerləşir. Bura geniş bir qonaq otağıdır. Kombi xəttləri çəkilib. Bura geniş bir yataq otağıdır. Burada növbəti yataq otağıdır. Bura isə sanitar qovşağıdır. Evin arxasında da hasarına məsafələri buraxılıb. Su, qaz, işıq, kanalizasiya var. Sənəd torpağın çıxarışıdır. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.